Bugün səhərdən etibarən günümü vloqlayıram. Həmişə sizdən universitet vloqları bölüşürəm. Düşündüm ki, bu dəfə bir fərqlilik olsun. Səhərləri adətən musiqi məktəbinə gedirəm. Universitetlə yanaşı musiqi məktəbində fortepiano üzrə təhsil alıram. Diplom imtahanıma bir aydan da az bir müddət qaldığı üçün dərs vaxtımdan daha tez gedib boş bir sinif tapıram. Burada özüm məşğul oluram. Sonra isə dərs vaxtım çatanda öz sinifimə qayıdıram. Müəllimlə birgə məşğul oluruq. Dərsimiz bitdikdən sonra isə yenidən yataqxanaya qayıdıram. Gördüyünüz kimi geyimim 360 dərəcə dəyişib. Məktəblə universitetim arasında təxminən 1 saat vaxtım qalmış olur. Bu vaxt ərzində də gəlib makiyaj eləyirəm, kombinimi dəyişirəm. Rəsm dərsim olduğuna görə rəsm əşyalarımı yığıram və artıq hazır olduğum üçün universitetə gedə bilərik. Aktivlik balımı aldıqdan sonra bufetə düşürük. Bugün bufetdə oğlanlarımıza 8 mart əvəzi 9 may qeyd eləmişdik. Günüm bitməsə də vloqum burada yekunlaşır.